Cinayətkar şəbəkə şəklində təşkilatlanmış qurum xidməti vəsiqələr verməklə özünə yüzlərlə üz cəlb edib, bir çox rayon və şəhər üzrə yaratdığı yerli strukturlara sədir, müavin və digər vəzifələr təsis edərək təyinatlar aparıb. Güya az təminatlı ailələrin yaşayış və maddi vəziyyəti ilə bağlı problemlərini həll edib, eləcə də şəhid və qazi ailələrinə yardım edilməsi adı altında vətəndaşlardan toplanılan ianə pullarının mənimsənilməsinə şübhələr müəyyənləşib. Əməliyyat tədbirləri zamanı müəyyən edilib ki, Ramil Şükürov tanışı Elçin Aslanlı ilə əlbir olaraq Bakıdakı mərtəbəli obyektin 3-cü mərtəbəsinin inşasına rəsmi dövlət qurumlarının müvafiq icazələrinin alınmasında köməklik göstərilməsi ilə əlaqədar ona müraciət etmiş şəxsə özünün güya geniş əlaqələrinin olduğu vəzifəli şəxslərlə qeyd edilən məsələni müsbət şəkildə həll edəcəyi barədə yalan vəd verərək 100 min manat pulu müəyyən hissəsini ələ keçirməsinə əsaslı şübhələr yaranıb. Habelə Ramil Şükürov rəhbərlik etdiyi qurumun qazilər və veteranlarla iş üzrə sədr müavini vəzifəsində işləyən Köroğlu İbrahimovla əlbir olaraq Ağdam rayonu Xındırıstan kənd musiqi məktəbinə direktor təyin edilməsində köməklik göstərilməsi üçün ona müraciət etmiş şəxsdən 17 min manat alaraq Köroğlu İbrahimovla aralarında bölərək şəxsi ehtiyaclarına sərf etməsinə əsaslı şübhələr yaranıb. 5-ci gündə sən hazır olmalısan. 500 günün hazırlaş, 2 dənə də üstünə əlavə elə 17 dənə. Görüşəcəyik Ağzəbətdə. 5-ci gün Ağzəbətdə şey var, regional var. Onun yanında görüşəcəyik. Bundan əlavə, Ramil Şükürov Hacıqabı rayon sakininden azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş övladının azad edilməsi üçün 12 min manat pulu ələ keçirməsinə əsaslı şübhələr yaranıb. Eləcə də sonuncunun tanışı Elçin Aslanlını vətəndaşın faktiki istifadəsində olan Tovuz rayonundakı torpaq sahəsinin onun adına rəsmiləşdirilməsi üçün 22 min manat pulu ələ keçirməsinə, bununla da qeyd edilən şəxslərin həmin hərəkətləri ilə vətəndaşları təkrarən vəzifəli şəxsə rüşvət verməyə təhrik etmələrinə əsaslı şübhələr yaranıb. İşi üzrə toplanmış sübutlar əsasında cinayət işi başlanıb. Hər üç şəxs şübhəli şəxs qismində tutularaq onlara cinayət məcəlləsinin vafiq maddələri ilə ittiham elan edilir. Məhkəmənin qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilib. Hansı illərdə? 2005, 2008 və 2020. 2005, 2008, 2003 dəfə. Hansı cinayət məcəlləsi hansı maddələri ilə? 178. 178. Hazırda cinayət işi üzrə Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində əməliyyat istintaq tədbirləri davam etdirilir. Baş Prokurorluğu bu şəxslərin qanunsuz əməllərinə zərər çəkənlərin 961 çağrı mərkəzi və 161 qaynar xətt əlaqə mərkəzinə müraciət etmələrini xahiş edir. Südabə Cangirli, ASTV Xəbər.